Bəzi ekspertlərin fikincə ölkədə inflyasiya faizləri aşağı salınmasa, əhalinin iqtisadi durumunda çətinliklər yaşana bilər. Qeyd olunur ki, əmək haqqlarının və pensiyaların artırılması məsələsinə yenidən baxılmalıdır. Deputat Fərid Əhmədov yaxın aylarda maaş və pensiyaların artırılması ilə bağlı gözləntilərə demokrat nöqtədə açıqlamasında aydınlıq gətirib. 50-nin palit sessiyasında gələnlərin dövlət büdcəsi müzakirə edilir. Yəqin ki, oktyabr-noyabr aylarında da Milli Məclis 2024-cü ilin Dövlət büdcəsi nə müzakirə edəcək, bu məsələlərə də baxılacaq. Fikirlərlə mən də razıyam. Onsuz da maaş və pensiya artımı həll olur. Mütəmadi olaraq dövlət büdcəsinə baxanda bu məsələlər üçün nəzərdə tutulan vəsait artırılır. Hər zaman gündəmdə olan məsələdir. Dövlət başçısı da həmişə sosial sahəni prioritetlərdən biri kimi diqqətə saxlayır. Ən yüksək faizlə vəsait ayrılır bura. Elə vaxt olub ki, büdcənin 45%-ni bu sahəyə ayırmışıq. Önümüzdə Qarabağın yenidən qurulması, müharibədən sonra dövlətliyin təmir edilməsi kimi digər prioritet məsələlərdə dayanır.